Tanınmış həkim-onkoloq İbrahim Əsədli öz həyat yoldaşı Aynur Əsədlini döyüb. Unikalın əldə etdiyi məlumata görə hadisə paytaxtın Nizami rayonunda yerləşən Loğmet klinikasının qarşısında baş verib. Belə ki, İbrahim Əsədli və həyat yoldaşı Aynur Əsədli arasında mübahisə yaşanıb. Daha sonra İbrahim Əsədli qeyri-rəsmi münasibətdə olduğu Aynur adlı qadınla birlikdə Aynur Əsədliyə qarşı şiddət göstərib. Hadisədən sonra Aynur Əsədli Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinə ərizə ilə müraciət edib. Artıq iş üzrə ekspertiza təyin olunub. Belə ki, Aynur Əsədli Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda çalışır. Faktla bağlı araşdırma aparılır.